Bir müddət öncə həbs olunan vətən müharibəsinin iştirakçısı Mayor Kazımov Ziya Məhəddin oğlunun işi ilə bağlı bugün Bakı Hərbi Məhkəməsində proses keçirilib. Prosesdə Kazımovla bağlı seçilən həbs qəti imkan tədbiri ev dustaqlığı ilə əvəz edilib. Xatırladaq ki, Ziya Kazımovun ev dustaqlığına buraxılması üçün Prezident İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban Əliyevaya müraciət olunmuşdu. Qeyd edək ki, vətən müharibəsi iştirakçısı Ziya Kazımov, Cəbrayıl Füzuli, Cəbrayıl Hadrut və Hadrut Füzuli yolunun tam təhlükəsizliyini, o cümlədən xüsusi təyinatlı qüvvələrin təminat yollarının mühafizəsini təmin etmişdi. Hadruta girən ilk komandirlərdən biridir. Ziya Kazımovun tabeliyində olan hərbi hissə Şuşa ətrafındakı yüksəkliklər uğrunda şərəflə döyüşərək 44 günlük vətən müharibəsində düşməni yüzlərlə canlı qüvvə və texnika itkisinə məruz qoyub.